O həm piyanoçu, həm dirijor, həm böyük istedada malik və öz janrında dahi bir bəstəkar idi. Onun mahnılarını Bülbül, Rəşid Behbudov, Müslüm Ağamayev, Zeynəb Xanlarova, Şövkət Ələkbərova, Flora Kərimova, Fidan və Xuraman Qasımova bacıları və daha neçə-neçə böyük görkəmli sənətkarlar ifa ediblər. Onun həzin və ürək oxşayan mahnıları və estrada janrındakı özünə məxsus melodiyaları və mükəmməl kino musiqiləri bizim ölkəmizin hüdudlarından çox-çox kənarda böyük populyarlıq qazanıb və bugün də sevilərək ifa olunur. Söhbət Respublikanın xalq artisti Tofiq Quliyevdən gedir. Dahi bəstəkarımız belə deyə bilərik biz, əlbəttə ki, sevilən bəstəkar, hər kəsin ürəyində onun nəğmələri hələ də bugün də səslənir, bugün də canlıdır və bugün də yaşayır. Tofiq Quliyev haqqında bugün söhbət edirik. Biz görüş yerində, əziz tamaşaçılar və qonaqlarımı çox böyük məmuniyyətlə istərdim, indi mən sizə təqdim edim. Respublikanın xalq artisti Fərhad Bədəlbəyli. Respublikanın xalq artisti Flora xanım Kərimova. Respublikanın xalq artisti Xuraman Qasımova. Respublikanın xalq artisti Rauf Babayev. Əməkdar incəsənət xadimi Rafiq Seyidzadə. Və daha bir qonağımız hal-hazırda görürəm və studiyaya yaxınlaşır. Son anda özünü o da çatdırdı. Respublikanın xalq artisti Faiq Sücəddinov. Hoş gəlmişsiniz Faiq müəllim, buyurun. Bugün biz Tofiq Quliyev haqqında söhbət edirik. Əslində, mən istərdim ki, hələ hər kəs birinci ondan başlasın ki, Tofiq Quliyev Azərbaycan musiqi sənətində yeri haradadır, onu hər kəs biz bilirik. Amma yenə də ondan başlamaq istərdik. Fərhad müəllim, buyurun. Tofiq müəllimin yeri Olimpdədir. Çünki o Olimpdədir ki, orada əlbəttə hər şey Üzeyir bəydən başlayır. Qara Qarayev, Şirət Əmirov, Niyazi, Cangir Cangirov, Səyid Rustamov və əlbəttə Tofiq müəllim bu dahi bəstəkarların arasındadır. Bilirsiniz, Tofiq müəllimin mahnıları Xuraman xanımı, Fidan xanımla dəfələrlə biz Amerikadan başlayaraq Avropaya qədər bütün ölkələrdə ifa edirdik və həmişə mənə müraciət edirdilər yerli musiq şünaslar, yerli bəstəkarlar və soruşdurlar, necə ola bilər ki, müsülman ölkədə siz romans formasını belə yüksək səviyyədə bizə göstərirsiniz. Bu qeyri-mümkündür, çünki müsülman ölkələrdə hərdən bir xalq mahnıları, folklor, amma bəstəkarlıq səviyyəsində, özü də bəzin deyirlər, Schubert səviyyəsində mahnılar, yadından Almanya'da, Schubert səviyyə Amerikada. Yəni, bu form, mən həmişə deyirdim, bu Üzeyir bəydən başlayır, sənsiz və sevgili canan, bu necə mühür qoyub Üzeyir bəy. Ondan sonra hər şey ən yüksək səviyyədə yaradırlar bizim bəstəkarlarımız. Tofiq müəllimin ən sevdiyim romans bizəl üçün Bəxtəvər oldum. Nə gözəl bir romansdır. Bilmirəm, cavanlar bilirlər Bəxtəvər oldum. Bu romansı qulaqsın. Haqanin sözlərinə. Haqanin sözlərinə. Şedevr. Əsl şedevr. Və ona görə Tofiq müəllimin
yeri en siz dediniz bəstəkar, dirijor, piyanoçu, o evet. Virtuoz piyanoçu. Zoruk Hanım, çok sadə insan idi. Elə ünsiyyətdə necə idi? Ümumiyyətlə dahi insanların zirvəsi olmur, yüksəkliyi olmur. Dahi insanların həyatı sonsuzdur. Biz burada oturmuşuq, verilişdən qabaq. Baxıram, hər birimizin, indi mən də başıma, başlara qatıram indi, hər birimizin hansısa zərrəmiz var Azərbaycan incəsənətində, onun tarixində. Ancaq o zərrəni yaradan kimsə, o kimsələr yox, dahilər var. Və o dahilərin biz bura yığılan bir sədasıyıq. Tofiq müəllim bizə sənəti ilə, sözü ilə, insanlığı ilə belə bir insanlar yaratdı. İndi oturmuşuq, onu yadımıza salırıq. Ruhu buradadır, şad olsun. O dahilərdən söylədi siz, dahilərdən birlikdə eyni zamanda həm də o özü öz sahəsində bir dahidir və ifa eləyən onun mahnılarını da yaşadan da başqa səhnə dahiləri. Mən istəyirdim, onun Rəşid Behbudovdan bir söhbəti var. Qızım, filmdə də istifadə olunubdur. İfasını onu dəqiq seçən adam idi bu. O çox dəqiq, o bilirdi hansı mahnı kimin ifasında. Kimin ifasının ürəyi var, kimin ifasının hər sözdə fikri var, düşüncəsi var. Ancaq ifa dölüydü. Nəsə köçürdürdü. Mən onu bilirəm ki, onun mahnılarını eşidəndən sonra o təəssüratdan qutarmaq olmurdu canına. Məşhur mahnılarından biridir. İndi də sevilərək gənc müğənnilər də hamısı repertuarlarına salırlar onu. O qızıl üzük mahnısı Bəxtiyar filmində ifa olunan həm o mahnını bir fraqment dinləyək, bir xatırlayaq. Bir də onun özünün Rəşid Behbudovla birgə söhbəti var idi. Onun haqqında sənədli filmdə istifadə olunmuşdu. İndi istərdim ki, biz bir daha xatırlayaq və yada salaq onu. Bilirsən, Tofiq, səndə hansı təəssürat yarandı bilmirəm. Mənimsə keyfim pozuldu. Əvvəla bütün o günləri, çəkilişləri, o məsuliyyəti xatırladım. Bir də bir şeyi xatırladım. Sənin bu filmdəki bütün mahnıların əlbəttə hamısı çox maraqlıdır. Xalq da sevirdi və indi xatırlayırlar. Amma qızıl üzük üzərində çox diqqətlə işləməyə qərar verdim. Çünki əmin idim ki, bu bizim qızıl fondumuz olacaq. Raman xanım, Rəşid müəllim söylədi ki, bütün mahnılar hamısı çox məsuliyyətlə yanaşdım ona, amma xüsusi, məxsusi olaraq, məsələn, o mahnının üzərində çox işlədim. Siz də Tofiq müəllimin kifayət qədər mahnılarını ifa etmişsiniz də. Bax, elə bu xüsusi üzərində işlədiyiniz hansısa bir mahnı olubmu? Ümumiyyətlə, Tofiq Quliyevin hər bir mahnısı hit olduğu üçün, bu indi yeni bir dəbdə olan sözdür, hit olduğu üçün hər bir mahnısı, yəni bəlkə də özü bəyənməyən, yəni bir o qədər bəyənməyən mahnıları, hamısı bəstəkarda bütün əsərlər əla olmur axı, o bəyənən və yaxud bir az bəyənməyən əsərləri olur. Və ona baxmayaraq, bütün əsərlər mən deyərdim ki, indi onun yaradıcılığını öyrənərək, izləyərək görürük ki,
bütün əsərləri bir-birindən gözəl, bir-birindən yadda qalan və bu əsasdır. Ki, yadda qalandır. Əgər xalq, məsələn, ilk dəfə eşidərək bu mahnı ilə, məsələn, zaldan çıxır, filarmoniyanın zalından çıxır və bu əsəri yadda qalaraq ifa edir, deməli, bu doğrudan da xalq üçün yaradılan bir əsərlərdir. Və onun bütün əsərləri, çünki onu Azərbaycan sözü, vətən sözü yaşadırdı Tofiq Quliyev. Vətən haqqında mahnılarından bir konsert proqramı hazırlamaq olar. Bir-birindən seçilən və bir-birindən gözəl əsərlərdir. Hətta xatirələrdə, özür istəyirəm, belə bir ifadə var ki, o deyirdi ki, niyə Azərbaycanı neftinlə tanısınlar, musiqi ilə, sənətinlə də qoy tanısınlar? Əlbəttə ki, bu bizim təqdimat kartımızdır, bizim incə sənətimiz, bizim mədəniyyətimiz təqdimat kartıdır. Və o vaxtlar yaradan, o vaxtlar yaşayan dahilərimiz məhz belə insan idilər ki, biz onların devrində böyüyən, hamımız böyüyən gələcək nəsil idik. Və onlar bizim üçün hər zaman örnək olublar. Onları eşitmişik, canlı evimizdə görmüşük. Onlarla nə qədər söhbət eləmişik, söhbətlərini eşitmişik. Yəni, əsl Fərhad müəllim çox tez-tez bu ifadəni səsləndirir. Əsl konservatoriya bizim üçün bax onların ünsiyyəti olub. Rauf müəllim, sizin fikrinizcə Tofiq müəllimin o sevilməyin musiqisinin və mahnıların sevilməyinin o sirri, əsas sirri nədə idi? O sirri ondadır ki, mən hələ uşaq vaxtı olanda Tofiq Quliyev onda radiolar belə yox idi, patifon idi. Plastinkalarını uşaq vaxtından qulağa asırdım. Heç onda fikrimə gəlməzdi ki, gələcəkdə biz Tofiq Quliyevin mahnılarını oxuyacaq. Mən çox şadam ki, bu mahnıların arasında iki mahnı var. Hasını ki, Tofiq Quliyev ancaq Qaya kvartetinə yazıb. Bu toy mahnısıdır, bir də Cevuşki Batlı Bakının qızları. Siz bilirsiniz, bu insanla oturanda sən elə bir dərsdə oturubsan. Bunun söhbəti səni hər dəfə nəyəsə öyrədirdi. Özdə biz ondan cavan idik, amma özünü aparırdı bizlə elə bil, biz bir yaşdayıq hamımız. Ona baxmayaraq, bizim nəsil həm məşə necə olsa da, biz ağzı açıq baxırdıq bu insanlara. İndi bax, qulağı astıq, çox müğənnilər oxuyub. Elə Qaya da oxuyub Tofiqin mahnısını. Amma mənim üçün Rəşid kimi onun mahnılarını heç kəs oxuyub. Bax, indi də elə kövrəldim ki, eşitləndə. Çünki bu çox gözəl mahnıdır. Mahnıların arasında Tofiqin bütün mahnıları. Bir dəfə də elə olub ki, Tofiq Quliyev filarmoniyada direktor olanda, bunun kabinetində oturmuşduq və Rafiq Baba, bizim piyanoçu, de ki, Tofiq Əlibəyiş, onlar biz bu sizin mahnılarımızı instrumentalıyorduk. Hansı mahnı? Bu oturdu, başladı çalmağa. Tofiq dedi ki, bu mənim mahnımdır. Bu o qədər mahnı yazmışdı ki, çox mahnıları iş yadında döyürdü ki, bu onun mahnısıdır. Və Rauf müəllim, çox özür istəyirəm, amma o qədər də qəribə deyirsiniz, çox mahnı yazmışdı, amma bir mahnı o birisinə heç bənzəmirdi, hamısı da fərqli. Hamısı gözəl. Ona görə, bugünkü konsertlərdə, bugünkü mahnılar, onun arasında Tofiqin mahnısı olanda, sən görürsən ki, bu çələngdə bu əsas güldür. Bir dənə də önəmli məsələyə toxunmaq istərdim icazənizlə. Tofiq Quliyevin mahnılarını kim yazmışdı, yəni sözlərini kim bəsləmişdi? Bunlar da çox vacib idi. O devrin bəstəkarları
yani bir, hansı bir əsər yaradanda təbii ki, bəlkə 100 dəfə ölçü biçərdilər, baxardılar bu şairin sözləri, o şairin sözləri. Baxın, yedənə dahi Rasul Rza və Tofiq Quliyev, Qızıl Üzük. Bəli. Bəxtəvər oldum. Xaqani. Yəni ki, bunlar boş yerinə yaranmırdı. Rauf, mən biraz əvvəl məxsusi Qaya üçün bəstələdiyi mahnılardan danışdım. Mən çox istərdim ki, çünki biz bugün Tofiq Quliyevdən danışırıqsa, mütləq o mahnılarını dinləməliyik. Bir daha zövq almalıyıq. Gənclər də bir daha eşitsinlər. Gəlin Qayanı dəvət eləyək. Yəni, gənc Qayanı nəzərdə tuturam. Onlar elə o Devuşki Baku mahnısını ifa eləsinlər. Bizim gözəl bəstəkarımız Tofiq Quliyev Azərbaycan incəsənətində, Azərbaycan mədəniyyətində, əlaxüsus Azərbaycan bəstəkarlıq sənətində olduqca yüksək səviyyədədir. Bilirsiniz, biz onun mahnıları ilə gənc vaxtlarımızda onun mahnıları ilə formalaşmış bir insanlarıq. Belə ilk addımlarımızı biz həyata atanda, incəsənətlə də məşğul olanda onun mahnıları bizi formalaşdırırdı. Və onun mahnıları doğrudan da Tofiq Alikper üçün mahnıları Azərbaycan estradasının, müasir estradasının sənətinin bünövrəsini qoyan mahnılardır onun fəaliyyəti. Niyə belə? O bütün bizim bəstəkarlardan fərqlənirdi, öz vaxtında yaşayan bəstəkarlardan fərqlənirdi. Ona görə ki, o cazla məşğul olmuş insan idi. O, Moskvada hələ Sfasmın orkestrində iştirak edərkən, o artıq o dünya cazının əks sədasını özündə hoplaşdırıb, formalaşdırmışdı, bilirsiniz. Və onu da gətirmişdi Azərbaycan melodiyasına, Azərbaycan melodikasına. Və beləliklə də, elə mən deyərdim ki, o bizim Azərbaycan estrada sənətinin bünövrəsini qoyan bir insandır. Doğrudan da o 40-cı illərdə, 30-cu illərdə o Moskvada işləyəndən sonra 40-cı ildə gəlib burada o yeni bir Azərbaycan dövlət estradası yaratmışdı. Və o estradada caz orkestri idi. Və o cazın əsasında qurulmuş orkestri idi. Və onun da uğurları, o İranda da onlar olmuşdular. Onların da fəaliyyəti çox böyük idi. Tofiq Alikper doğrudan da çox böyük insan idi. O bizim
Azərbaycan mədəniyyətinə, ələxüsus biz, mən filarmoniyada çalışan vaxtı, onun əhmiyyəti bizim başımızın üstündə, biz onu həmişə hiss eləyirdik. Hansı vəzifədə olan olar insan, deyər ki, filarmoniyanın müdiri mən olmuşdum o vaxtı, nazir idi, ya kim idi, hansısa bir problem olanda o həmişə diplomatik belə çox özünə məxsus formada, bir də görürsən, Tofiq Əliyev vermiş gəlib. Hə, Tofiq müəllim, salam verəkim. Hə, Rafiq deyir, bu bir dənə məsələ var orada, nəsə bir məsələ həll olunmalıdır. Hı-hı. Bir məsələ var deyir, ona bax ki, mənə belə gəlir ki, belə eləmək lazımdır bu işi. Mənim gözüm üstü Tofiq Əliyev vermiş. Mənim xatırlayıram, filarmoniyada bir dəfə bizim bu məşhur Çingiz Sadıqov pianistin nəsə yubileyi idi. Birdən Tofiq Əlifberoviç heç gözlənilmədən dedi ki, hə, Çingiz, sən deyir, mənim bir dərə kompozisiyamı çala bilərsən, Atsız Mahnı Bəxtiyar kinofilmində, deyir, onu çala bilərsən. Deyir, niyə çala bilmirəm, Tofiq Əlifberoviç? Televiziya niyə çəkir bunu, Respublika televiziyasına bu verilişi? Hə, eləyərik də, niyə eləmirik? Hə, sən necə, nə isə? Səhniyə gedərkən elə danışdıq bir Çingizlə ki, hansısa bir tonalisti müəyyənləşirdik. Çox da gözəl alındı, çox da yaxşı alındı. Sonra çıxandan sonra, konsertdən sonra gəldilər gəndə kabinətə. Kəbli, siz deyir, doğrudan da müsəlman, Azərbaycanlısınız, deyir. Neft olan yerdə deyir, belə musiqiçilər olmalıdır. Olmalıdır. Rafiq müəllim, mən o Çingiz müəllimə verilən sualı indi Faiq müəllimə vermək istəyirdim. Faiq müəllim, siz Tofiq müəllimin musiqisini çala bilərsiniz, rayal burada olmuşkən. Üzeyir bəy, Azərbaycan musiqinin banisi idi. Tofiq Quliyev estrada orkestrinin, astrada musiqinin banisi idi. Sonra gəlir də Rauf Hacıyev, Vasif Adıgözalov, digərlər, bəstəkarlar, gözəl bəstəkarlar. Tofiq Quliyev gözəl piyanoçu idi. Siz baxız. Fərxad müəllim onun qaytağını çalır. Nə qədər orada piyanizm var, nə qədər orada... Periklajinsin ilə Fərxad üçün eləmiş. Ha, nə qədər orada düzgünlük, nə qədər orada dünya bəşəri olaraq fortepiananı bilən adam. Sağ olun. Çok sağ olun.
Teşekkür ederim, çok sağ olun. Piyanoçunun yanında çalmak çok mesuliyetli bir şey. Sağ olun. Bütün pasajları yak çaldı. Sağ olun. Piyanoçu beğendi. Teşekkür ederim. Bu eseri çok çalacaklar. Bizim piyanoçular olsun. Notlar var. Var. Tofik Kuliyev'den ben beğenmişim. Hadi. Yok, bu formada ama bu musiki senin de böyle. Doğru değil. Bak, piyano, bak şimdi piyano özü de biraz utanırdı Ferhat Meryem'i görenler sonra. Sesim çok hadi çıkmıyor. Mesela hazır Bakı, Dilara Hanım piyanoçular şehirdi. Bu Tofik Meryem'i öyle biz bestekar kimi, insan kimi çok mezeliydi. Beyah Rafik dedi, onun diplomatik hareketleri, o büyük bir diplomat idi. Bestekarlık ittifakında sədr olmaq çox çətin məsələ. O qədər yaradıcı insanları idarə eləmək. Amma bilirik de ki, vaxtı ilə Qara Qarayev və Fikrət Əmirov arasında soyuqluq var idi. Çünki onlar stili tamam başqa idi. Və bu soyuqluğa da hərdən bir arada insanlar çatdırırlar. Bu belə dedi, o ondan haqqındadır. Bəzi savadsız və istedadsız bəstəkarlar. Rusça belə bir ifadə var, deyirlər, mir ni biz durubur. Hə, bax, onlar boyuna məşğul olurdular. Tofiq müəllim bütün ömrü boyu çalışırdı bunları yola gəlir. Onlar bir süfrə arxasında otursunlar, onu təfriləsin, bunu təfriləsin. Amma biz hamımız Azərbaycan bəstəkarlıq. Biz hamımız Üzeyrin bəyin evladıyıq. Niyə bu intrigalar lazımdır? Yəni o sülhpərəst bir insan idi, bilirsiniz. Qədir bilən. O başa düşürdü ki, Qara da dahidi, Fikrət də dahidi. Niyazi də dahidi. Bu çox nadir hallarda olur. Gənclər hayf ki bu vaxtı bilmirlər. Siz başa düşməlisiniz ki, Azərbaycanın 20-ci əsri 40-cı illər, 50-ci illər, 60-cı illər, 70-ci illər. O qızıl əsr idi. Əsrli güllər üzərəm, üzərəm. Tellərini mən bəzərəm, bəzərəm. Sən elimin göyçəyisən, göyçəyisən. Her derdine ben dözerim, dözerim. Bize sadece bir mahnını eli okuyor ki, onu ben min defa buna kulağa sordum. Gene bize okuyanda ben özümü çalışıyorum, çattırım oraya ki, buna bir de kulağa sordum. Sen benimsin, ben senin. Qızıl nəsil, qızıl dövrdən, qızıl musiqinin qızıl epoxasından danışdınız. O qızıl nəslin nümayəndəsi Müslüm Ağamayevin Tofiq Quliyev haqqında fikirləri var idi. İstəyirdim indi onu bir daha xatırlayaq və dinləyək. Tofiq Quliyev veliki kompozitor. Его можно ставить. Tofiq Quliyev görkəmli bəstəkardır. Hətta deyərdim ki, onun adı simfonik əsərlər yazan klassik Azərbaycan bəstəkarları ilə bir sıradadır. O çox gözəl piyanoçudur. Eşitməmişəm ki, kimsə Azərbaycan musiqisini onun kimi ifa eləsin. Mən həyatımda Tofiq Quliyevin 3 ya da 4 mahnısını ifa eləmişəm. Bunlar Zibeydə, Sənə də qalmaz, Neftçilər haqqında mahnılardır. Dərdilən heyva tək sağaldım, gəl mənə yalvarıram. Alla döşürümsün zibidə, mən sənə yalvarıram. Dərdilən heyva tək sağaldım, gəl mənə yalvarıram. İnanırsınız ki, sizin verilişiniz gələndə mənim yaşımda olan, 78 yaşımda olan cavana qədər asılır televizordan. Bax, indi kövrəlirəm mən. Kimləri itirdik və əvəzi də yoxdur.
Əvəzi, bax, buradadır. Mədəniyyəti ilə, sözü ilə, söhbəti ilə. Biraz əvvəl də Müslüm Maqamayev söylədi ki, yəni, onun ilk ifaları mahnıların çox gözəl dahilər ifa eləyiblər. Gözəl sənətkarımız, görkəmli sənət nümayəndələri ifa eləyiblər. Sizin ifanızda da onun çox mahnıları olubdu, Tofiq Quliyevin. Fürsət düşmüşkən biz istəyirik ki, yəni, siz də onun bir mahnısını burada ifa eləyərsiniz ki, biz də dinləyək. Məmnuniyyətlə. Buyurun. Respublika Xalq Artisti Flora Kərimova var. Tofiq müəllim mənə mənim səsimin diapazonunu bağışladı. Отчего? Почему тебя спросить хочу? То смеюсь, то пою, то целый день молчу. А весна тревожит нас. Цветением розы, пением птиц, и в ночи до утра чуть слышно я шепчу. Зелени полей, шуму тополей, крику журавлей, радуюсь, любя. Danışırıq təbii ki, özü ilə yox. Ruhuna çox borçluyam. Çünki mənim o 4 oktavamın hansısa bir mərhələsini orada göstərə bildi. Qaynana filmində ondan bir yerdə işləmişsiniz. Amma Bəxtiyar filmindən başlayaraq və nə qədər filmlərdə Tofiq müəllim mahnıları hamısı dillər əzbəri olub. Müstəqil bir mahnı olaraq da ifa olunurlar hal-hazırda, konsertlərdə, səhnələrdə. Kinoya gəlişi isə mən istəyirdim. Onun filmlərində mən burada musiqili otururlar.
o kadar dramaturji musikleri var. Bəli, Fatma. Göge yanıdı, yadınızdadır. Bak, ben istedim ki, indi söhbət edelim. Davam edelim indi biz onu. Akşam mahnısı. Akşam mahnısı. Şövkət xanım. Biz davam edelim indi həmin mövzunu. Sadəcə olaraq onun filmlərində, yəni bəstələdiyi, musiqi bəstələdiyi filmlərdən bir kollajımız var idi. İstedim ona bir nəzər salaq, sonra elə bu mövzuda söhbətimizi davam edelim. Vuruldum yaman, bir ala gözlünün, bir şirin sözlünün, bir melek üzlünün oduna yandım. Bir gün kaplarında, bir gün kaplarında heyli dayandı. Belə dərddə yaşamağa qoymur bizi mələkdəki bəbələr də it yerinə saymır bizi div deyilik oyuncağı dərdimizi demək olmur adamların zayıf çıxı adamların yemək olmur. Thank you.
Biraz evvel Faik müəllim söylədi ki, ümumiyyətlə Tofiq Quliyevin musiqisindeki dramaturgiya barəsində söylədi. Orada mahnılardan başqa, bəli, orada instrumental musiqilər gedir. Bax, mən onlardan danışmaq istəyirəm. Məsələn, Nəcibə Məlikova qaçır və İsmail görür ki, orada ne kadar dramaturgi ögeyana, ne kadar dramaturji musiqi, daraba babam, baba baba bam. Moskva Simfonik Orkestri yazırdı. O kadar orkestr da yaxşı bilirdi bu adam. Bu adam bizim cavan nesil eşitsin bilsin. O mağından başka güzel instrumentalist, yani musiqini bilen adamıydı. Simfonik orkestri bilen adamdı. O çok şahali, mədəni adamdı. O ziyalıydı. O mənim akademikiydi. Ne bileyim, ona çok neyi desez ona xas, ona göre ki o büyük adamıydı. Bir misal doğru olarak, nümunə olarak biz indi istərdik ki, bir yaradıcı heyeti olarak Tofiq müəllimin təbii ki musiqidə, kinoda saysız hesapsız həm melodiyalar, həm mahnılar var. Amma o dramaturgiya və o abu havanı musiqi ilə vermək bacarığı, istedadı o tamam başqadır. Əgər yadınızdadırsa, dəfələrlə baxmışsınız yaqın ki, Nəsimi filminə də baxmışsınız. Həsən Seyid Bəli. Bəli. Və Dərviş Parisi Partladır. İki dərviş melodiyası, iki dərvişlərin ifa elədiyi mahnı. Amma görün nə qədər fərqli. Biri Nəsimidəki o sufi fəlsəfəsi, digəri isə Dərviş Parisi Partladırdan fırıldaqçı, biri dərviş. Və musiqidə, melodiyada nə qədər bu fərqlilik. O, istərdim ki, indi gənclərimiz də bir daha baxsınlar və zövq alsınlar. Gəl ey könül yar istəmə, yar dildar ol mənə, sən yar dildar istəmə, sən yar dildar istəmə. Bir vəfadır üçün bu aləm, kimdən istərsən vəfa, bir vəfadır üçün bu aləm, kimdən istərsən vəfa. Bir vəfa aləmdə sən yarı vəfadar istəmə, yarı vəfadar istəmə. Gül bulunmaz bu tikanlı dünyanın bağında çün, bu dünyanın bağında çün. Hep samul bihuda gülsüz yerde gülzar istəmə, bu yerde gülzar istəmə. Dünyanın sevgisi ağır, yükümüş məndən eşit. Dünyanın sevgisi ağır, yükümüş məndən eşit. Bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Zamanəni dolayı barmağıma sərmişəm. Zamanəni dolayı barmağıma sərmişəm. Dəqdədə qalfətəndi, dübəlki qalkərəndi. Dübəlki malkümü hal, diyən diyən diyəndi. Bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Mən bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Doğru sözə həmişə rişqənd edib gülmüşəm. Doğru sözə həmişə rişqənd edib gülmüşəm. Dəqdədə qalfətəndi, dübəl kəral kərəndi. Dübəli kümal kümü hal, diyən diyən diyəndi. Elementi modern musiki yazmak. Fleytadan istifade edirlər və belə şeylərdən. Əlbəttə. Tofiq Quliyevlə rejissorlar işləyiblər, xoşbaxt adam olublar. Onun üçün ki, onların filmlərinin 80%-in uğuru Tofiq Quliyevin musiqidir. O musiqilər çıxdı, kinolardan gəldi bizim qəlbimizə. Bütün filmləri, bütün mahnılar oxunur. Hamısı oxunur. Sonra bir də yadıma düşdü, biz Moskvadaydıq. Tofiq Əlifbərviç də oradaydı. Elə oldu ki, o vaxtları Moskvada bizim çox gözəl Anyagin Qacı Kasimov şairimiz orada yaşayırdı, rəhmətə gedib. Bir yerdə biz deməli Bakı restoranında yığışmışdıq.
Orada yadımıza düşdü ki, Tofiq Quliyev, Tofiq Əhmədovun orkestri üçün piyes yazmışdı. Dedi ki, Tofiq Əhmədov, onlar ki, Anegin'də oturub burada, sözlərini yazsın, bunu mahnı eləyək. Deyir, niyə olmaz? Elə ondaca Anegin iki gün ərzində sözlərini yazdı, biz sonra o instrumental piyesi mahnı kimi oxuyurdu. La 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 la. Когда хлестнул коня гордый Джигита. Yani biz dört nəfər Cigitik, gedirik dağlara orada sevgilimizi tapmağa. Ümumiyyətlə, ASTV-də çox gözəl arxiv var. Çox gözəl. Bax, bu arxivları, siz bizim birinci televiziya şirkətisiniz və bütün qızıl fond sizin əlinizdədir, buradadır. Yavaş yavaş biz o arxivi yenidən göstəririk. Bir film var. Deməli Tofiq Quliyev, Həsən Seyidbeyli və Gülağa Məmmədov. Bəli. Neyləyim kimə söyləyim bu dərdi? Elə yox yoxdur danışıb gülməyi, dərdimi bilməyi canan canan. Qabağım əlanım, başına dolanım, durulum bulanım, aygın aygın. Sovet dövrünün ən məşhur caz ustalarından biri Oleq Lundström onun haqqında öz fikirlərini söyləmişdi. Bir daha onun fikirlərini dinləyək.
впервые мы с оркестром приехали в Баку. İlk defa 1957 yılında orkestrla Bakı'ya gelmiştik ve derhal Tofiq Quliyev ile tanış olduq. O benim, daha doğrusu bizim hemkarımızdı. Çok yaxşı, güzel insandı. Bakı'da niye bu kadar güzel musikçiler olduğunu sonralar anladım. Çünkü məhz Tofiq Quliyev kimi insanlar ve ümumiyyətlə bestekarlar, musikçiler həmişə bu şəhərin musiqi həyatının başında durublar. Bu isə heç də həmişə başqa şəhərlərdə olmur. Çoxlu gözəl Bakılı musiqiçi Moskvanın bütün yaxşı orkestrlarında ifadə edirlər. Məncə bu Bakının musiqi həyatının başında duran musiqiçilər və bəstəkarlar əsasən də mənim dostum Tofiq Quliyev haqqında ən yaxşı göstəricidir. Моему коллеге Тофику Кулиеву. Прекрасно. Тофик Кулиев махнары бүгін де яшыр. Біз бір даха шанды. Али Гунстрем, яни, о вақтар, бүтін Русияның бөй оркестрларында азербайджанлар іштейділер. Азербайджанлар. 70-ci ilde mənim yanımdadır ki, mən estrada orkestri, televizyon estrada orkestrında piyanoçuydum. Vagıf'tan sonra geldim, Mustafa Zadı'dan sonra. Flora Hanım yadındadır. 69'un sonuydu, 70-ci iller idi. Asiye Zeynalını bitirmiştim ve ben görürdüm neler Rauf Hacıyev'in orkestrına baktılar, devlet orkestrına. Gelirdi Rusya. Özde çok güzel orada. Özde gelip diyende ki sen Bakı'dansın diye bilir ya, onu da yoklamak lazımdı. Hmm. Bu bir möhürüydü. Bu bir brandiydi yani, indiki sözüne. O su işi götürürler. Bəli, Fahid Məlim. Bir şey. İlin 9 ayı gastrollarda oldu. Biz Tofiq Quliyevin mahnıları ve musiqiləri barəsində söhbət edirik ve bugün o mahnılar bugün de ne güzel ki bugün de yaşanır ve genç müğənnilər onu ifa edirlər. Daha bir musiqili qonağımızı istərdim indi studiyaya dəvət edeyim. Tofiq Quliyevin Telefonçu Qız filmindeki mahnısını səsləndirəcək Azərbaycan Televiziya və Radiosunun solisti Aynur İskəndərli. Thank you.
bir cümleyle sonunda verilişe yekun vurmak isterdi ki her biriniz. Tofiq Quliyevi diğerlerden farklandıran neydi? O major bir adamıydı. Musikiden minor var ve major var. Bu optimist, major. Dünyanın insanıydı. Ve esas odur. Bu millet doğrudan da hoşbəxt millətdi ki, Tofiq Quliyev, Quliyev kimi insanları var, bəstəkarı var. Mən xüsusən insanları deyirəm, Çexoslovakiyada idi, onda hələ bölünməmişdi. İnandırım sizə, ən cavanı mən idi. Hər dəfə qapımı döyüb, deyirdi, qızım bir şey lazımdır. Bax, indi danışırsınız, kövrənirəm, bir şey lazımdır. Yox, yox, Tofiq mənim çox sağ olun. Biz yazırdıq studiyada, saçlarıma güldüzüm, yanımda dururdum. Ki xaricdən də belə özümü itirməyim bitər. Çox, çox ünsiyyəti, ata ünsiyyəti var idi. Baxmayaraq ki, o gözəlliyi sevirdi, xanımları sevirdi. Ancaq münasibətin səmtinin bilirdi ki, mənə necə yanaşmaq lazımdır. Allah o dünyasını versin. Məni valeh edən odur ki, o hər bir musiqi kəlməsi ilə onu göstərirdi ki, o vətənpərvardır. Vətənpərvər insan və bütün ömrünü bax belə əsərlərə həsr elədi və doğrudan da Tofiq Quliyev yaşayır və yaşayacaq nə qədər onun əsərləri yaşayır. Mən hesab edirəm ki, bizim kvarset üçün, qaya üçün, Tofiq Əlikbərov üçün musiqi atası oldu. Mən də deyərdim ki, doğrudan da bu olduqca yüksək səviyyədə olan, dahi bir səviyyədə olan bəstəkardır, yaradıcıdır. O səviyyədə də onun insaniyyətliyi var idi. O bizə doğrudan da ata gözü ilə baxırdı və bütün problemləri o tənzimləyirdi. Bilirsiniz, yaradıcı insanların arasında ola bilsin ki, yüksək səviyyədə olan xasiyyətdə nəsə bir-biri ilə onlar münasibət yarada bilməsinlər. Ancaq bu insan bütün öz səviyyəsində olan insanlarla düzgün münasibət yaradırdı. Və nə qədər Azərbaycan xalqı yaşayır, nə qədər biz yaşayırıq, onun musiqisi həmişə daimi Azərbaycan xalqının ürəyində olacaq və yaşayacaq, səslənəcək. Ümumiyyətlə, mahnı janrında o birinci idi və o həmişə birinci qalacaq. Təşəkkürlə, mən sizin hər birinizə. Bir daha dönə-dönə deyirik ki, Tofiq Quliyevin mahnıları həmişə əbədidir. Oxunub, oxunacaq gələcəkdə də və həmişə yaşayacaq. Sən mənim söhbətim, şərəfim, şöhrətim. Hamımız gedəcək. Ancaq mahnı musiqi yaşayacaq. Tofiq Quliyevin mahnıları musiqi daim yaşayacaqdır.